Dünən təxminən saat 13 radələrində antiterror tədbirlərinin başlanması və uğurla başa çatması nəticəsində Azərbaycan öz suverenliyini bərpa etmişdir. Lokal xarakterli antiterror tədbirlərinə başlanıldı və cəmi bir gün ərzində bütün qarşıda duran vəzifələr yerinə yetirilmişdir. Qanunsuz erməni silahlı birləşmələrinin mövqelərdən çıxarılma prosesi başlanmışdır. O cümlədən onlar bizim şərtimizi qəbul edərək silahların da təhvil verilməsinə başlamışdır.